Quba rayonunda COVID-19 infeksiyasına qarşı 3-cü doza vaksinin vurulması davam etdirilir. Bu günə kimi 53 minə yaxın şəxsə 3-cü doza peyvənd vurulub. Vaksinasiya zamanı yaranıla biləcək sıxlığın qarşısının alınması məqsədi ilə peyvəndləmə 2 mərkəzdə aparılır. Sakinlər Quba rayon mərkəzi xəstəxanasında və Quba müalicə diaqnostika mərkəzində peyvənd olunurlar. 3-cü dozadır. Yoldaşımla mən ikimiz də dozanı vurdurmağa gəlmişik. Pandemiyadır, pandemiyada mütləq vaksinasiya olmalıdır. Bu birinci dəfə deyil ki, əsrlər də bundan qabaq nəçi xəstəliklə uğub, pandemiyaya qarşısın ancaq vaksinasiya alınmaq lazımdır. Bu ikinci dozada heç bir qorxmaq lazım deyil. Çox yaxşı üsümü istəyirəm. Belə olanda başqa xəstəliklərə qarşı insanın müqaviməti artır. Quba rayon mərkəzi xəstəxanasındakı vaksin otaqlarında həkimin təlimatlarına uyğun zəruri şərait yaradılıb. Vaksin immuniteti gücləndirməklə COVID-19 infeksiyasından qoruyur, virusun ötürülməsini məhdudlaşdırır, ölüm halları ilə qarşısını alır. Vaksinasiya bu bəladan qurtarmaq üçün əsas göstərişdir. Müəyyən vətəndaşlar var ki, vaksinasiya olunmaqdan qorxurlar. Mən deyərdim ki, qorxmaq heç bir lüzum yoxdur. Çünki burada həkim nəzarəti altında Əslində şey ciddi qaydada, ciddi rejimdə gedir. Vətəndaşların nəzərinə onu da çatdırmaq istəyərdim ki, fevral ayının 15-indən sonra booster doza, yəni 3-cü dozanı vurdurmayan şəxslərin sertifikatlaşması qüvvədən düşəcəkdir. Bunların nəzərə almaları xahiş olunur. Qubada vaksinasiya prosesi gündəlik olaraq tərtib olunan qrafik əsasında davam etdirilir. Qeydiyyat randevu.its.gov.az saytında onlayn keçirilir. Onlayn qeydiyyatdan keçə bilməyənlər isə birbaşa poliklinikalara müraciət edə bilərlər. Elmar Əbülfətoğlu, Elmar Nəbiyev, Quba